Test 5 1-ci sualdan başlayırıq. Deyir aşağıdakı ədədlərdən hansında 5 rəqəmli mərtəbə qiyməti 50 mindir? 50 min. Yəza rəqəmləri yazaq. 63521. Soru. 753218. Sonra 504293, sonra 504 435617. Və bu mərtəbə qiyməti yazıram 5, yanında 0. 5000-dir bu mərtəbə qiyməti. Mərtəbə qiymətini yazanda rəqəm yazırıq aşağığa. Rəqəmdən sonra neçə rəqəm var, hamısını yazırıq 0. Deməli 5 yazıram aşağığa, yəni 1 2 3 4 5 dənə 0. Deməli burada 5-i yazıram yenə təzədən aşağığa, 1 2 3 dənə 0. Bunun mərtəbə qiyməti 5000-dir. Bunun mərtəbəsini saxlayıram. Bunun mərtəbə qiyməti 500000-dir. Bunun da mərtəbə qiyməti 5000-dir. 50000 753218. Cavab oldu B bəndi. Deyil ki, 35210 rəqəmlərindən bir dəfə istifadə etmək şərtilə yazılana biləcək ən kiçik beş rəqəmli ədəd hansı variantda ifadə olunmuşdur? en kiçin yazmağdan ötürü. Bu rəqamlarımız hansı da 3, 5, 2, 1, 0. Beş rəqamla da de 1, 2, 3, 4, 5. Buranın içinde en kiçin 0 da. Ama 0 birinci mertebeyi yaza bilmərəm. Buraya yazmalıyam 1. Sonra yazmalıyam 0. En kiçin deyib de. Hə, 1, 0. Sonra yazmalıyam 2. Sonra yazmalıyam 3. Sonra yazmalıyam 5. Bu neçə 10.235. 10.235. 10 e, ha beləni belə bile yazıb də 1 10 minlik 1-i vururam 10000-ə yəni nə qədər 10000 0 minlik 0 minlik 2 yüzlük 2 yüzlük 2-ni i̇ki vururam 100-ə 7 neçə 200 3 onluq 3-ü vururam 10-a eləyir 30 bir də 5 Beşi də 1 də vururam 5-ə eləyir 5. Elə də neçəsə 5 3 2 0 1. 10235-ə elə-elədə 102 elə cavabımız ə, A bəndə oldu. Burda 1 1000 2000-lik 2000-lik olsa bu səhv olacaq də. 2000-lik olacaq 12000. Bu səhvdir. 3b də səhvdir. 3000-lik olacaq 23000. Bu da səhvdir. Cavab A bəndədir deyir ki, eee ulduzun yerinə 4 yazılarsa, eee kvadratın yerinə hansı yazıla biləcək ədədlərin cəmi neçə olar? Bunun yerinə 4 yazılsa, bura yazayım 4. Mən nə deyib yazdım? Bura 4. Kvadratın yerinə yazıla biləcək ədədlərin cəmi. Deməli, ıı, bunun yerinə 4 yazdım. Misalımız oldu neçə? Misalımız oldu 5945 böyükdür e, 5009 və 4 bura neçə yaza biləsəm yazsam düz olar bax bura yazsam 1 yazsam düz olar 0 yazsam onsuz 0 dəyişməyəcək 1 yazsam düz olar 2 yazsam 3 yazsam 4 yazsam düz olar 4 5 yazsam düz olar burada bax tutaq yazdım 5 bu bir-birinə bərabərdir də bu düz olmur axı bunların cəmini istəyir bizdən e, 3 6 10 eləyir cəmi cavab oldu a bəndə Deyir ki, aşağıdakı ədədlərdən hansında rəqəmlərinin cəmi 11-ə bərabərdir? Aşağıdakı ədədlərdən hansında rəqəmlərinin cəmi 13600. Elə 13600. 13600. Rəqəmlərin cəmi nəçə edir? 10 edir. Bu, onun üstünə, yəni rəqəmlərin cəmi deyəndə bu başa düşülür də. 1 + 3 + 6 + 0 + 0. Bu başa düşülür. Bu rəqəmlərin cəmi elədir, nə qədə 10. 11 lazım bu mənə. 4 410005. 410005. 410005. Rəqəmlərin cəmi 410005. Rəqəmlərin cəmi yenə eləyir 10. Biz 11 lazımdır. 62000 110. 62000 110. 110. 110. Deməli 8 yenəladı 10. 56021. 56000 56000 21. Nətar oldu, ansı oldu, səhv oldu ki bu. Bir də yazaq, bir də yazaq. 13000 106. 13000, hə, budur. 13106. Əmə e, səhv yazmışam axı. 13106. 13600 yazmışam. Ya. A bəndində cavab. 13000 106. E, cavab oldu A bəndində. 13106. Mən səhv oxudum. Cavab A bəndində. Gəldik bura ədədlərində, deməli ə, yazım 25526 ədədində fərqləndirilmiş rəqəmin mərtəbə qiyməti hansı modeldə doğru verilmişdir? Ə, bunun mərtəbə qiyməti 500-dür də. Mərtəbə qiyməti 500-dür. Bu model 5-dir. Bu model 50-dir. Bu model model 500-dür. Bu model 5000-dir. Və bu da b 5000-dir. Birdə 500 lazımdır. 500-ə bax 500 5 yazıram, bu da 0, bu da 0. Cavab oldu C bəndi. Verilmək ədədləri çərilsində 20550-dən böyük olan ən kiçik ədədin minliklər mərtəbəsindəki rəqəmi neçəsidir? Verilmiş ədədlər içərisində 20000 55-dən böyük olan ən kiçik Hı, yaxşı. Bundan böyük olan ən kiçisi. Bu bundan böyüdür. Bax, bu bundan böyüdür. Bu bundan böyüdür. Düzdür? Bunlar böyüdür. Düzdür? Bu 2 dənə böyük, 3 dənə böyüdür. Və bu 3 dənə. 1 2 3 də nə böyüdü? Ən böyük olan ə, ən kiçik ədəd. Ə ən böyük, ən kiçik də budur. Budur bu. Bunlar da böyüdü. Bunlar ən kiçiyi deyil. Bunlardır. Bunun içində ən kiçiyi budur. Minliklər mərtəbəsindəki rəqəmi neçəsidir? Təklik, onluq, yüzlük, minlik 2. Bunların içində ən böyük baş. Bunların içində bular. Bu 2 dənə böyüdür bundan. Düzdür? Düzdür. Bu 3 dənə böyüdür. Bulan içində ən həm ən böy olmalıdı, həm də kiçik olmalıdı. Ən kiçik bulan içindədən kiçiyi budur. Bunda milliyində 2-dir. Verilmiş ədədin hansı mərtəbə, verilmiş ədədin hansı mərtəbələrindəki rəqəmlər eynidir? 700 4032. 704032. Bir də oxuyaq rəqəmi. 704032. Demə, 704032. Hansı deyir ki, 704032-ni yazdım? Yazdım. Hansı mərtəbəsindəkilər eynidir? Yüzlük, təklik, onluq, yüzlük, millik, on millik. On yüzlük, minlik, 10 minlik. 10 minliklə yüzlük. 10 min, 10 minliklə yüzlüklər. Burda bax, çıx bəndə. 10 minliklənin yüzlüklər eynidir. İkisində də sıfır var. Boş xanaya deyir boş xanaya Hansə dəd yazılsa bərabərlik doğru olar. 35853 Hə 35853. Deməli mənə baxıram bura. E, 3 10 minlik var. Burda burda var 30, bu neçədir? 35853. Düzdür. Aşağıda yazıb 3 dənə 10 minlik. 3-ü vururam 10 minə. 10 minə. Eləyir nə qədər? 30 min. 30 minimiz var burda. Sonra da yazıb e, 53-də təkliyi var. 53-də təkliyi var. Düzdür? Deməli B E 3 5 0 0 3. Deməli nə çatmır burda? Nə yəz? Bax, 5 dənə 100-lük olsa, bura 500 yazacağıq. E, 5 dənə 500 çatmayacaq. 53 yüzlük. Bax, e, 53 yox, 50 8-i vururam 100-ə. Eləyir e, 58 yanında 2 dənə 0. Bununla 58 yanında 2 dənə 0 yazanda bərabərlik düz olur. Demək 58 dənə 8 dənə nə çatmadı, 100-lük çatmadı. Cavab olur C bəndi. Lalə verilmiş ədədi əvvəlcə minliklərə, sonra isə alınan ədədi 10 minlikə qədər yuvarlaqlaşdırdı. Lalə ən sonunda hansı ədədi aldı? Hə, yaxşı. de ki 24735 bax 24735 lalə verilmiş ədədi əvvəlcə minliklərə, təklik, onluq, 10 yüzlük, minlik. Əgər lalə əvəz verilmiş ədədi minliklərə. Minliyə qədər yuvarlaqlaşdıranda nəçi olur? Deməli 3 dənə sıfır yazıram bura. 7 olduğuna görə bu bir vahid artır. 25000 olur. Sonra isə alınan ədədi 10 minliklərə, təklik, onluq, yüzlük, minlik, 10 minliklərə qədər yuvarlaqlaşdırdı. 4 dənə sıfır yazacağam bura. Deməli 1 2 3 4. Çünki 4 dənə rəqəm var da, 5 olduğuna görə bu da oldu 3. 30 min. D <laughs> bəndi. Ədədlər artan sıra ilə düşsək, 4-cü ədədin onluqlar mərtəbəsindəki rəqəmin mərtəbə qiyməti nə olar? Artan sıra ilə hələ 1-ci düzəyək. Artan sıra deyəndə balacadan böyüyə doğru gedəcük. Balacadan böyüyə ən balacısı 10250, 10256, 10256. İkinci olacaq nə olacaq? 23000, 23476. Sonra olacaq olacaq nə? 42123. Sonra olacaq 50 6000 689 sonra gələcək 56698. Deməli nədir? 4-cü ədədin, 4-cü ədədin 1-ci, 2-ci, 3-cü, 4-cü ədədin 4-ün onluqlar mərtəbəsindəki, onluqlar mərtəbəsindəki tək onluq. O mərtəbə rəqəmlərinin mərtəbə qiyməti nəçə olar? 80. Bu mərtəbə qiymətini tapmaq 8 yazıram, yanına bir dənə 0 yazıram 80. Rəqəmlərin müxtəlif ən kiçik beş rəqəmli tək ədəd hansı modeldə təsvir olunmuşdur? Rəqəmlərin müxtəlif ən kiçik <coughs> rəqəmləri müxtəlif ən kiçik beş rəqəmli tək ədəd. Ə, ən kiçik yazıram baş 0 2 3 bura yazmalıyam 5. Rəqəmlərin müxtəlif ən kiçik ə, beş rəqəmli tək ədəd budur. 10235. Harda var bu? də A bəndində. Yo yo A bəndində deyil. Bu cüt ədəddir. Bu A bəndində deyil. Bu da deyil. Bax 1 0 2 3 5. Görsən 10235 C bəndində. Sonra hansı ədədi yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 600 min alınır? 600 min. Hansı ədədi yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 600 min 600 min necə yazılır? 600 min. Daha 600 min alınır. 100 minliklərə qədər yuvarlaşdırdıqda 600 min. Hər halda bu olar də. Baxala. Yox, bu 700 min olacaq. Hə, bu olmaz. 605.227 100 minliklərə qədər yuvarlaşdıranda hamısı 0 olacaq. 1 2 3 4 5 dənə 0. 1 2 3 4 5 dənə 0. Bu 6 qaldı yerində. 600 min Sonra gəldik bura. Aşağıdakı ədədlərdən hansının oxunuşu səhvdir? 45102. 45102. Bu düzdür də? 45102. Bax 45, 45000 45102. 86350. 86350. Bu da düzdür. 91220. 90 1202 yazılıb bura. Baxala bu səhvdir. 202 yox, 220 olmalı idi. Va c bəndi səhvdir. Sonra bura nə yazılıb? E, 23801. 23801. Bu da düzdür. Va bu səhvdir. Baxala 91224, 91202 yazılıb bura. Bu səhvdir. Sonra gəlir bura. Hansı müqayisə doğrudur? Doğrunu istəyir bizdən. Hansı müqayisə doğrudur? Baxıram. Məqəssə ilə bax. 2 2 bərabərdir. 4 4 bərabərdir. 3 Hə, harda görünüb ki 3 böyüdür 5-dən. Bu səhvdir. Bu doğru deyil. Deməli 3 ilə 3 bərabərdir. 6 ilə 6 bərabərdir. 8 ilə 8 bərabərdir. Burada 8-i, burada 7 yazıb yazıb ki 7 böyüdür 8-dən. Xeyr, bu da səhvdir. Deməli 4 4 = 8 8 = 9 9 = 5 3. Bax bu doğrudur. 5 həqiqətən də 3-dən böyükdür. Onluqları müqayisə edəndə görürəm ki, doğrudur. Bir də bununla müqayisə eləyək. 7 ilə 7 cavabım C bəndədir. 7 ilə 7 bərabərdir, 1 ilə 1 bərabərdir, 2 ilə 2 bərabərdir. Yazıb ki, 4 böyükdür 5-dən. Elə şey olar? Olmaz. Cavabımız oldu bu, C bəndə. Bağdan e, 10 BM-in 530 kq alma 1771 kq üzüm, 1540 kq əncər, 16 1600, 16000 hamısını səhv oxudum. Bağdan 15342 kq alma, 17751 kq üzüm, 153393 kq əncər, 16443 kq cavalı yığıldı. Bağdan ən az hansı meyvə yığıldı? Ən az hansı? Bunların içində ən az hansıdır? Yazaq də bura. Alma alma. Sonra nə var? Üzüm, üzüm. Sonra nə var? Əncir. Sonra var cavalı. Cavalı. Alma nə qədər yığıblar? 15342. Üzüm nə qədər yığıblar? 17751. Cavalın nədir bu? Əncil yığıblar 15339. E, 393. Sonra bu nədir? ə e, cavalda yığıblar 16443. Ən az ansıdır bunların içində. Və bunlar onsu çoxdur. Görsən 16000-dən başlayır, 15000-dən. Ən az olur alma. Çünki bu da 9-dur, ən az olur alma almanı A bəndi. Açıq şəkildə yazılmış ədədin rəqəmlərlə yazılışı hansıdır? Açıq şəkildə bunun ən sadə yolu var da. Nə yazaq bura? 50000, yazıram 50000. 3000 3500 40 bir də 8 84535 53548 53548 cavab oldu a bəndində